Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Abşeron rayonunda qətl hadisəsi olub. Reportun xəbərinə görə hadisə dekabrın 18-ci saat 15 radələrində Xırdalan şəhəri quşçuluq yaşayış masivi ərazisində qeyd alınıb. Belə ki, 1959-cu il təvəllüdlü Ağa Məhəmməd Əhmədovun yaşadığı evdə aralarında yaranan mübahisə zamanı arvadı 1963-cü il təvəllüdlü Bəsti Əhmədovanın başını kəsərək öldürüb, oğlu 1985-ci il təvəllüdlü Talih Əhmədova isə müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Faktı ilə bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1, 29, 120.2, 7-ci maddələri ilə cinayət işi başlanıb. Ağa Məhəmməd Əhmədov şübhəli şəxs qismində saxlanılıb. Hazırda prokurorluq əməkdaşları tərəfindən hadisə yerinin müayinəsi həyata keçirilir. Abşeron rayon prokurorluğu reporta faktı təsdiqləyib.